Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin İsmayıl rayonunda yerləşən idarəsi yaşayış məntəqələrinin təhlükəsizliyinin təmin olunması istiqamətində geniş miqyaslı işlərə başlayıb. Hazırda idarənin texnikaları İsmayıl rayonu ərazisindən keçən və zaman-zaman yaşayış məntəqələrinə təhlükə yaradan dağ çaylarında məcra təmizləmə işlərini həyata keçirir. Görülən digər işlərlə hidrotexniki qurğular, hidrometrik postlar və subarteziyan quyuları cari təmir olunur. Bu il 3 ədəd subarteziyan quyusunun nasosları dəyişdirilib, yenisi ilə əvəz olunub. Bundan başqa rayon ərazisində 1 ədəd su anbarı və 5 ədəd kiçik su tutarı mövcuddur. İdarənin balansında olan Aşıq Bayramlı su anbarı vasitəsilə Göyçay rayonu ərazisində olan Yekəxana su anbarının doldurulması təmin edilir. Hazırda Aşıq Bayramlı su anbarı tam doldurularaq suvarma mövsümünə hazır vəziyyətə gətirilib. Rayonumuz ərazisində gürsulu çaylarımız çoxdur. Yağış, sel suları zamanı rayon ərazisində güclü ziyanlar verir. Bunun qarşısının olmaqdan ötəri məcra təmizləməli işləri gedir. Hal-hazırda biz Cülyan çayında dayanmışıq. Cülyan çayında 2 dənə esimiz işləyir. Sarsaq çayda, Axov çayda, Göyçay çayında, Girdiman çayda 100 min kub metrə yaxın məcra təmizləmə işləri aparılıbdır. Yaşayış məntəqələrinin və torpaq sahələrinin sel sularından mühafizəsini təşkil edən idarənin ana vəzifəsi balansında olan əkin sahələrinin vaxtında suvarılmasını təmin etməkdir. Hazırda su itkisinin qarşısının alınması, suvarma suyunun daha tez fermerlərə çatdırılması istiqamətində növbəti lildən təmizləmə işləri reallaşdırılır. Əslində bu işlər suvarma mövsümünə hazırlıq məqsədi ilə ilin əvvəlindən etibarən mütəmadi olaraq aparılır. Artıq kanalların 70 min kub metr hissəsi lildən, 4730 kvadrat metr hissəsi isə kol-kosdan təmizlənib. Hazırda suvarması başa çatan taxılın bitişi yüksək səviyyədədir. Rayonumuz ərazisində aprel ayının birindən suvarma başlamışdır. 1800 hektar taxıl sahəsi suvarılıb başa çatmışdır. May ayının birindən etibarı isə qeyri bitkilərimiz yonca bitkisidir, qarğudalıdır, meyvə bağlarıdır, həyətiyan sahələrinin suvarması davam edir. Qeyd edək ki, idarə İsmayıllı rayonunda 8800 hektardan artıq suvarılan əkin sahəsinə xidmət edir.